Salam əziz müəllimlər, bugün sizə Microsoft Teams ilə bağlı bəzi xırda məqamları diqqətinizə çatdıracam, hansı ki mənə verilən suallarla bağlı ümumiləşdirmə aparmışam. Buna ötürü kalendərə daxil oluruq. Buradan səzdə Sabrani deyərək yeni bir fən cədvəl əlavə edirik. Deyək, riyaziyyat əlavə edək. Bunları əvvəlki videomda mən ətrafda qeyd etmişdim, oradan baxa bilərsiniz. Bu hissəyə diqqət edin. Burada Dobrovit Uchastnikov var. Yəni buradan ad soyad yazaraq hansı şagirdlərə dərs keçmək istəyirsinizsə onlara əlavə edə bilərsiniz. Hansı ki bu vacib deyil, ancaq olsun ki siz 4-5 şagirdə dərs keçmək istəyirsiniz. Eyni dərsi oradan şagirdlərin ad soyadını və yaxud da ki istifadəçi adını qeyd edərək əlavə edə bilərsiniz. Əlavə etdikdən sonra tariximizi qeyd edirik, hansı ki bunları qeyd etdiyim kimi əvvəlki videoda ətraflı izah etmişdim. Bunları qeyd etdikdən sonra ayın 12-sinə əlavə edək. Tariximizi əlavə etdikdən sonra 20 dəqiqə olsun dərsimiz yenə. Bu hissəyə diqqət edin, əvvəl təkrar olunmasını qoyurduq cədvəldə fənni. Olsun ki, sizin fənniniz hər həftə birinci gün mütəmadi olur. O zaman buradan 7 gün seçərək, yəni bu dərsdə digər dərs arasında 7 gün seçməklə, neçə ay müddətində eyni episod davam edəcəksə seçirsiniz, 1 ay, 3 ay, 5 ay, digər seçdiyiniz ayın birinci günü seçirsiniz. Deyək ki, olsun oktyabr ayın 16-sına qədər deyək ki, davam edəcək. Seçirik. Saxlayın, vururuq. Sonra Dobrovit kanaldan fənnimizə uyğun, sinifimizdən fənnimizə uyğun bölməni seçirik. Əlavə qeydimiz varsa qeydimizi aparırıq. Dərsə qoşulmazdan əvvəl mikrofon və kameranızı işlək olmasına əmin olun. Hər hansı bir not etdikdən sonra Atprovit düyməsinə, yəni göndər düyməsinə vururuq. Bəzən tarixi düzgün seçməyəndə müəllimlərimiz deyir ki, burada Atprovit yoxdur, saxlanıt var. O zaman diqqət etməlisiniz ki, tarixi eyni gün olmaq şərtilə, 12-sindən 12-sinə seçmək şərtilə seçmək lazımdır. Atprovit düyməsini sıxırıq. Deyək ki, bizim cədvəlimiz artıq həmin gün üzrə kalendarımıza düşür. Daha sonra kalendarımıza yenidən həmin fənnimizə gəlirik, daxil oluruq müəyyən parametrinə düzəlişlər etmək üçün. Parametr Sabrani bölməsi var, diqqətlə baxın, yuxarıda parametr Sabrani bu bölməyə daxil oluruq. Burada iştirakçılarda kontrolu müəllim öz əlinə almaq üçün bəzi parametrləri dəyişiklik etməlidir. Baxırıq buradan kimlər üçün yayınlansın. Sadəcə öz sinifiniz və yaxud da ki, hər kəs üçün qoya bilərsiniz, bu istəkdən asılıdır. Digər parametrlərə toxunmaq, dəyişiklik etmək lazım deyil. Sonra burada sonuncu hissəyə diqqət edirik. Kim prezentasiyanı kim edəcək? Bu vacibdir. Burada müəllimlər məsləhət olar ki, tolko ya, yəni sadəcə mən seçsin ki, şagirdlərin kamera və səs rejimin idarə eləyə bilsin. Saxlanıt, yəni yaddaşa vururuq bu hissəni. Sonra yenidən Microsoft Teams bölməsində qayıdırıq. Bağlayaq deyək. Artıq yaddaşa düşüb. Bağladıqdan sonra sinifimizə daxil oluruq. Sinifimizə daxil olaq ki, paylaşılıbmı həmin cədvəlimiz. Sinif riyaziyyat bölməsi deyək ki, olsun. Burada baxırıq. Ən aşağı hissədə baxırıq ki, bugünkü tərtib elədiyimiz cədvəl artıq düşüb. İndi dərs vaxtıdır deyə düşünək ki, daxil oluruq cədvəlimizə və qoşuluruq. Prüsadin hissə vurduqdan sonra yuxarıda razrişet bölməsi qalıb. Onlara mütləq ki, razrişeniyə vurmaq lazımdır ki, həm səs, həm də kamera seçənəklərimiz, ayarlarımız razılaşdırılsın. Yoxsa səs və kamerada problem olacaq. Bizdə hal-hazırda kamera olmadığına görə gördüyünüz kimi bağlıdır bölmə. O da mikrofonda kim olmalıdır əslində. Bu mikrofon seçənəklərdə ona toxunmuruq, olduğu kimi qalır. Səsə istədiyimiz kimi açıb bağlaya bilərik. Eləcə də şagirdlərimiz, qoşulan şagirdlərimizin üzərinə də toxunmaqla
həmin onların da səslərini artıq kontrol eləyə bilərik. İndi dərsimizə qoşulaq. Burada bir neçə məqama diqqətinizi çəkəcəm. İlk növbədə burada gördüyünüz kimi bu hissədən kimləri dərsə cəlb eləmək istəyirsinizsə, həmin şagirdlərin ad soyadını və yaxud da istifadəçi adını qeyd edərək onları dərsə qoşa bilərik. Deyək, bir nəfər, beş nəfər hər birini qoşa bilərik. Burada əl qaldırmaq, əl işarəsi var. Baxın, burada kim sual verilən zaman şagirdlərdən, məsələn, onu istifadə edərək əl qaldıra bilər ki, mən hazıram və yaxud da mən cavab vermək istəyirəm. O zaman müəllim həmin onun mikrofonunu açaraq ona söz verə bilər. Burada 3 nöqtə bölməsi var. 3 nöqtə bölməsində bir neçə ayarlarımız var. Ora diqqət eləyəcəyik. Bu hissədə gördüyünüz kimi nəsə zaps, yəni dərsi videoya çəkmək, yəni kamera şəklində yaddaşa vurmaq, sonra paylaşmaq üçün edə bilərik, paylaşa bilərik. Əgər istəmiriksə, baxın, yazır, istəmiriksə onu astanavit zaps edərək dayandıra bilərik. Sonra, burada padilisiya bölməsi var, paylaş. Burada həm ekran, həm lövhə paylaşa bilərik. Bunlara toxunacağım. Burada lövhə işarəsini görürük, ora daxil oluruq. Lövhəmiz açılır. Lövhəmiz açılan zaman sağda 4 karandaş, lamastir nə desək o və aşağıda bir ədəd pozan görürük. Biz bunlardan istifadə edə bilərik. Deyək ki, götürək qara rənglə bir toplama işarəsi yazaq. 5 üstə gəl, olsun 7 bərabərdir. Və əgər yazılan zaman hər hansı bir səhv uyğunsuzluq olarsa, silgi işarəsini götürərək onları silə bilərik yenidən yazmaq üçün. Deyək ki, böyük yazmışdır. Silək, yenidən bir qədər səliqəli formada yazmağa çalışaq. Sual işarəsimizi, məsəl üçün, qara ilə və yaxud da ki, istəsək, qırmızı rənglə qoymasa, silib yenidən qırmızı rənglə sual qoya bilərik. Müəyyən, deyək ki, izahlar, qeydləri karandaşlarla edə bilərik. Sonra yuxarıda gördüyünüz kimi bu hissəni, yəni bu lövhənin silka şəklində, link şəklində götürə bilərik paylaşmaq üçün. Yəni, bu çox istifadə olunan bir şey deyil. Sonra bu lövhəni paylaşmaq, yəni şagirdlərin paylaşmaq üçün yenə də padilisiya bölməsinə girərək gördüyünüz kimi burada rabochi stol bölməsini seçdikdə burada bir neçə bölmə açılır. Bütün ekranı, hər hansı bir pəncərəni və yaxud da ki, browserimizdən hər hansı bir saytı, hər hansı bir linki edə bilərik. Biz ves ekran edərək, bütün ekranı seçərək paylaş işarəsini vuraq. Paylaş işarəsini vurduqdan sonra biz rabochi stoldan hər hansı bir slideshow, prezentasiya açaraq onları şagirdlərə nümayiş etdirə bilərik. Yox da ki, ikinci bir yolu digər bir şəkildə bunu paylaşa bilərik şagirdlərimizlə. Onu necə edirik? Yenidən paylaş işarəsinə seçdikdən sonra buradan rabochi stol seçirik. Abzor bölməsinə gəlirik. Abzor bölməsinə istər Microsoft Teams proqramımızda olan əvvəlcədən paylaşdığımız hər hansı bir prezentasiyanı, hər hansı bir dərsi, hər hansı bir videonu nümayiş etdirə bilərik və yaxud da abzor bölməsi seçərək aşağıdan kompüterimizdən və telefonumuzdan yeni bir prezentasiya, yeni bir dərslik seçib yükləyə bilərik şagirdlərimizə nümayiş etdirmək üçün. Hal-hazırda biz bir prezentasiya seçdik. O slaydı şagirdlərimizə nümayiş etdirmək üçün artıq yüklənir. Yükləndikdən sonra nümayiş açılır. Sol tərəfdə aşağıda neçə səhifədən ibarət olduğunu göstərir və yaxud da paylaşmanı, ekran paylaşımını saxla kimi düymələr açılır. Sol tərəfdə diqqət edin, slide 19 səhifədən ibarətdir deyək ki, buradan şagirdlərimizə nümayiş elətdirə bilərik səhifəliyə, səhifəliyə və yaxud da paylaşımı saxla vuraraq paylaşımı sona çatdıra bilərik. Burada zəngi bitirdikdən sonra biz yenidən lövhəmizə baxırıq. Burada artıq gördüyünüz kimi qiymətləndirə bilərik, şagirdlər özləri qiymətləndirə bilər dərsi, ki necə dərs oldu. Və yaxud burada administ sabraniya var. Deyək ki, siz cədvəl hazırlamış, onu silmək istəyirsiniz. O zaman seçirik cədvəlimizi və administ sabraniya vurduqdan sonra həmin dərsimiz deyək ki,
ayın hər hansı bir vaxta təyin olunmuş cədvəlimizi dayandıra bilərik, yəni atmina elə bilərik. Bu şəkildə ümid edirəm ki, bu videoda da müəyyən qədər izahlar edə bildik. Növbəti videolarda görüşənə dək.